Salam hər kəsə. Bugünkü izahımız isə olacaq Səfəvi dövlətinin yaranması və idarə etməsindən də, elə 16-cı əsrin idarə etməsindən də danışacağıq. Bildiyimiz kimi 1499-cu ildə artıq Gənc İsmayıl, yəni Şeyx Dəhləbi. Deməli, gizli saxlandığı Lahıncanı tərk edib gəlir Ərdəbilə. Oradan da Astaraya doğru hərəkət etdi. Və onun ardınca da Səfəvi şeyxinin ardınca da döyüşçülərin, yəni sayı 7000-ə qədər gəlib çatdı onun ardınca gələn döyüşçülərin sayının ardınca. Və deməli 1500-cü ildə Ərzincanda Qızılbaşların müşavirəsini topladı. Müşavirədə isə ilk zərbəni Şirvanşah Fərux Yasara vurmaq qərarı alındı. Yəni qərar verildi ki, ilk zərbə Şirvanşah Fərux Yasara vurulsun. 1501-ci ilin 1500-cü ildə Caban döyüşü oldu. Caban döyüşü 1500-cü ildə Cabanıdır. Şirvanşah Fərux Yasarla Şirvanşah Fərux Yasarla Şeyx İsmayıl arasında. Baxın, hələ ki biz Şah İsmayıldan danışmırıq. Şah İsmayıldan danışmırıq. Ancaq Şeyx İsmayıldır. 1500-cü ildə. Hə, burada Fərux Yasar öldürüldü. Bilirsiniz ki, Fərux Yasar da vaxtı ilə Ərdəbil hakimliyini məğlub etmişdi 1488-ci ildə. Hə, Fərux Yasar öldürüldü. Hə, ondan sonra isə 1501-ci ilin yazında Bakı qalası tutuldu. Hə, və amma bunun Əlvəndin, daha doğrusu Ağqoyunlu Sultanı Bayandırlı hökmdarı Əlvəndin Təbrizdən şimala doğru irəliləməsi. Deməli, artıq Gənc İsmayıla qərar verir ki, bu Gürcüstan qalası mühasirəyə almışdı. Mühasirəni dayandırsın, geçsin Əlvəndi məğlub etsin. Hətta deyir ki, müşavirə keçirir. Müşavirədə deyir ki, İskəndər bəy Münşi yazır bu haqda. İskəndər bəy Münşi əsərlərində tarixi Alam Aray Abbasi, Abbasın dünyanı bəzəyən tarixi. Hə, deyir orada İskəndər bəy Münşi deyir ki, bəs yazır ki, hə, İsmayıl burada deyir, siz Azərbaycanı istəyirsiniz, yoxsa Gürcüstan qalasını, qalanı istəyirsiniz. Təbii ki, burada Azərbaycanı, bütün Azərbaycanı tutmaq qərarı alınır. Ondan sonra isə 1501-ci ilin yayında, bax, fəsillərə mütləq fikir verin, 1501-ci ilin yazında Bakı oldu, 1501-ci ilin yayında isə Şərur döyüşü oldu. Niyə fəsillərə fikir verin? Çünki hələ Səfəvi dövləti yaranmayıbdır. Hələ Şah İsmayıl yoxdur. Şeyx İsmayıldır, Qızılbaşlardır. Hə, 1501-ci ilin yayında isə Şərur döyüşü olur. Hə, döyüşdə deməli İsmayılın qoşunu, yəni 12 minli qoşunla səfərlənmir, 70 minli qoşunu məğlub edir. Hətta deyir orada köhnə kitablarda var idi. Əlvənd Mirzə deməli nə edir? Götürür dəvələri bir-birinə zəncirlir ki, döyüşçülər qaçmasınlar, amma o da əksinə ona sonradan, yəni mühasirəyə düşəndə çətinlik yaradır ona. Ha, və İsmayılın da bu döyüşdə elə qələbə qazanmasının səbəblərindən biri də odur ki, yəni onun müridlərinin, davamçılarının onun yolunda ölümə belə hazır olmasıdır. Yəni ideoloji olaraq onlar hazır idilər. Və 1501-ci ildə dedik ki, Şərur döyüşündə İsmayıl məğlub etdi Əlvəndi, Ağqoyunlu dövlətin birinci qolu süqüt edir. Sonra 1501-ci ilin payızında isə daxil olur Təbrizə, özünü şah elan edir. Yəni bir şey bilin ki, əgər bir dövlətin paytaxtı əldən gedirsə, dövlət süqüt edir deməkdir. Yəni bu həmişə belədir, düzdür, başqa şeylərdə olmuyor. Məsələn, Manna dövlətində biz keçmişdik ki, Zirtu paytaxt neçə dəfə dağıdılır. Yəni, əslində qalsın, Manna axı tam müstəqil olmayıbdır. Neyse, çox haşiyə çıxmayım, qayıdaq mövzumuzda. Sonra elə, deməli, 1500-də, həmin illərdə elə Pasta, Əzəm İraqında həmin bu, yəni tabi olunur. Ondan sonra isə 1503-cü ildə isə Alma Bulağı. Əvvəldən bunun adı yanlış yazdı da, Alma Bulağı yazdı, amma Almanın bulağı olar da, Alma Bulağı. Həməbən yaxınlığındadır bu döyüşdə. Alma Bulağı adlı yerdə döyüş olur 1503-cü ildə. Bu döyüşdə isə Ağqoyunlaq iki əmioğlu arasında bölünmüşdü. Digər əmioğlu Murad Mirzə məğlub edilir. Hə, Murad Mirzə də məğlub ediləndən sonra Ağqoyunlu dövlətə tamamilə süqüt edir. Yəni ikinci qolda süqüt etmiş olur. Və İsmayıl yenə öz həmin ildə öz hakimiyyətini İranın mərkəzi və şərq ərazilərinə yayır. Sonra isə, ondan sonra isə Şərq Anadolu, Ərəb İraqında Səfəviyyəyə tabi edilir. Ondan sonra isə 1510-cu ildə isə, bax bu mütləq yadda saxlamaq lazımdır. Bu, səhv eləmirəmsə 2022-ci ildə qəbula düşmüşdü.
1510-cu ildə isə Dərbənd tutulur və Dağıstanın feodal hakimləri də İsmayılın hakimiyyətini qəbul edirlər. Dərbənd tutulur 1510-cu ildə, Dağıstanın Şirvan hakimləri də İsmayılın hakimiyyətini qəbul edirlər. Deməli, İsmayılın hakimiyyəti dövründə Azərbaycan torpaqlarının yəni əksər hissəsi Vahid dövlətdə birləşdirilir. Şirvanşahlar da, Şəki hakimliyi də mərkəzi hakimiyyətə tabi edilir. Amma burada yerli sülalələrin əlində qalan yalnız daxili idarəçidir. Yəni, muxtariyyət kimi bir şeydir. Muxtariyyət tam deyil, yəni o dövr üçün muxtariyyət termini yoxdur. Amma yəni, muxtariyyət kimi bir şeydir. Yəni, bütün Azərbaycanın birləşdirdiyi İsmayıl demək olar ki, amma varlığına son qoymur. Məsələn, Şirvanşahlar dövlətinin varlığına son qoymurdu. Var daxili idarəçilik. Məsələn, Şeyx Şahdır da Şirvan hökmdarı deyir ki, İsmayılın hakimiyyətinə hədiyyələri göndərib qəbul edir və deyir ki, burada daxildə qalsın onda. Sonra Şəki hakimi də həmçinin 1551-də süqut edəcək Təhmasib Muvallan sonra. Amma yəni daxili idarəçilik qalır İsmayıldan, Şah İsmayıldan dövlətən asallığı qəbul edir. Sonra isə 1510-cu ildə Mərv döyüşü olur. Bu döyüş kimlər arasında? Bu döyüş deməli Özbək xanlar, Şeybani xanla İsmayıl arasında. Bir də sahişəyə çıxın bu döyüş haqqında da. Əslində qalsa Özbək xan o zaman digər Mərkəzi Asiyanın türk tayfalarını da öz ətrafına yığıb növbəti ildə, növbəti zamanda yəni planlayırdı ki, bunu döyüşə girsin. Amma İsmayılın Özbəyin yanına göndərdiyi xəfiyyəsi var idi. Hə, bu xəfiyyə qadın elə Özbəyin arvadlarından biri olur. O deyir ki, bu qadın Özbəyi qızışdırır ki, Şeybəni xanı qızışdırır ki, bəs sən necə adamsan da, yəni sən İsmayıl da o zaman gənc idi də, yəni sən bir gənc hökmdar üçün hələ bu qədər də digər türk tayfalarının köməyini gözləyirsən də, sən niyə onunla döyüşə girmirsən? Yəni, biraz bunu qızışdırır belə, bu da köməyi almadan səhv edib İsmayılla döyüşə girir. Və döyüşdə 1510-cu il Mərv döyüşündə Özbək xanı Şeybani xan məğlub edildi. Xorasan da birləşdirildi və bundan sonra isə Səfəvi imperiyası yarandı. Baxın, Səfəvi dövləti 1501% deyil, amma imperiyası 1510. 1510-cu ildə isə Səfəvi imperiyası yaradılır. Hə, deməli artıq Amudəryadan Tərəz çayına qədər, yəni Xorasan da daxil edildi, Amudəryadan Tərəz çayına qədər geniş ərazilər Səfəvi imperiyasına daxil edildi. İndi biraz da idarə etməsi haqqında baxdım, 7-ci sinifdə vardı, ona qədər idarə etməsindən də danışaq burada, 16-cı əsrim. Birinci məsələ, vacib məsələ, soyurqal. Soyurqal çox təhlükəli torpaqdır. Bu soyurqalı ləğv etdilər. Soyurqal bilirsiniz də vergi toxunmazlığı hüququ var idi. Yəni, o soyurqal sahibinin səlahiyyətləri geniş idi. Hə, soyurqalı ləğv etdilər. Onun yerinə yaratdılar TÜV. Soyurqalı deyirsən ki, amma TÜV ancaq şərti verir. Yalnız şahın icazəsi ilə irsən keçə bilərdi. Ha, deməli, sonra Səfəvi dövlətində bütün vəzifələrə Azərbaycanın türk tayfaları, yəni türk tayfa başçılarını qoyuldu. Ha, orduda da yenə də əsas yəni türklər idi. Sonra burada bax bu belə bir ifadə var idi. Biz universitet oxuyanda bizə deyilmişdi. Bunu əlavə məlumat kimi deyirəm. Deyirdi ki, o zaman üçün, yəni son orta əsrlər dövründə o zaman üçün ərəb dili bəlağət dilidir. Yəni ən gözəl el məsələlər ərəbcə yazılır. Fars dili fəsahət dilidir. Ən gözəl şeirlər, nə bilim, poemalar farsça yazılırmış. Azərbaycan dili isə danışıq diliymiş. Yəni orduda işlədilən danışıq diliymiş belə. Sonra bax bu Şah 1-ci İsmayıl deməli mərkəzdən uzaqlaşma meyllərinin qarşısını sərt şəkildə almağa başlayır. Hətta Hüseyn bəy Şamlı, yəni belə bir halı müşahidə etdiyi üçün öz lələsi Hüseyn bəy Şamlını qoşun başçı vəzifəsindən uzaqlaşdırmışdı. Sonra idarə etməsindən hə onu deyir ki, Şah qeyri-məhdud hakimiyyətə malikdir. Teokratik dövlətdir bu dövlət. Deməli, burada Ali Məclis də fəaliyyət göstərir, amma Ali Məclis təbii ki, məşvərəçi rola malikdir. İkinci şəxs Səfəvi dövlətində vəkildir. Sonra Vəkil Şahın dini və dünyəvi işlərinin mavinidir. Sonra dövlətin hərbi qüvvələrinin baş əsasını, deməli, ümumiyyətlə Əmir Əli Mirabardır. Burada da hərbi qüvvələr əsasını yenə də yarım köçəri elər tayfalarının olan Azərbaycanlı qoşunlar, Çərik adlanan qoşun təşkil edir. Çərikin də başçısı qorçubaşıdır. Çərikdir,
qoşun əsasını təşkil edirəm. Yarım gözəl elə tayqlanıram. Çərin də başçı kimdir? Qoçu başıdır. Sonra yenə bax burada da 4-cü yerdə vəzirdir. Bax 15-ci əsrin idarə etməsində də 4-cü yerdə vəzirdir. Burada da vəzirdir, baş vəzir. Deməli mülki işlərə baxır, maliyyə məsələlərini vəzir həll edir. Sonra növbəti yerdə sədrdir, din idarələri rəhbər edir. Asandır bu. Ha, deməli bir də bu şəhərli məsələ haqqında danışım. Bu dövlət teokratik dövlət. Teokratik dövlət nədir? Yəni dini dövlətdir. Tarixin ilk teokratik dövləti Şimerdir. Azərbaycanda isə Səfəvi dövləti hesab olunur. Dini dövlət. Bu saatda, yəni bu gündə də müasir dövrdə də teokratik dövlətlər vardır. Məsələn, biri Vatikan deyə nə bilim Səidiyyə Ərəbistan. Bunlar yəni dini kitablar, yəni konstitusiya rolunu oynayır. Nəysə, yəni teokratik dövlət budur. Hə, deməli bu da teokratik dövlətdir və elə Şah 1-ci İsmail ağıllı taktika işlədərək öz söyüşünü Məhəmməd peyğəmbərə bağlayır və onun qonşu sünni hökmdarlarından üstünlüyünü nümayiş etdirmək məqsədini güdürdü. Yəni bu məqsədlə o özünün söyüşünü sünni hökmdar şiələrə bağlayır, Məhəmməd peyğəmbərə bağlayır. Qonşu məsələn Osmanlıdan olsun ya Şeybanidən olsun üstünlüyünü göstərir. Yəni əslinə qalsa belə deyim də din həmişə bir xalqı idarə etmək üçün, öz hakimiyyətini məşələndirmək üçün ən başlı amildir. Biz bunu tarix boyunda görmüşük, olsun Konstantin xristianlığa sevgisindən yox, öz hakimiyyətini məşələndirmək üçün, Xlodvik, Qazanxan, yəni bax, bunlar din qəbul ediblər də, yeni din. Niyə? Yəni, xalqı idarə etməyin ən gözəl yolu dindir. Dini amildən istifadə edərək hər şey etmək olar. Belə, bu qədər.